Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail, Gazze zolağında Hamas'ın bir sıra hedeflerini məhv etdiyini bildirib. İsrail təyyarələri Gazze zolağında Hamas rəhbərliyinin hərbi məqsədlər üçün istifadə etdiyi iddia edilən bir neçə hədəfi vurub. Oxu24.com xəbər verir ki, bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Ordu döyüşçüləri Hamas'ın yüksək rütbəli terrorçularının terror fəaliyyəti həyata keçirmək üçün istifadə etdikləri iki çox mərtəbəli binada hərbi tikiliyə zərbələr endiriblər, deyə məlumatda bildirilir. Fələstin tərəfinin dərc etdiyi kadrlarda patlayışdan sonra bir neçə hündür mərtəbəli binanın dağıldığı görünür. Havaya qalxan toz və tüstü ətrafı bürüyür. Dərhal yerində yanğın baş verir və insanların qışqırıqları eşidilir.